Oradan bir nəfər gəldi, hündür ağ köynəkli, mən bilmirəm. Üstümə qışqırdı ki, sən boynunu al da, yəni bunu boynunu al, sən bunu eləmisən. Dedim ki, xeyr eləməmişəm. Mən nətər mən yalanla deyim ki, mən onu boynuma alım, mən eləmişəm. O da orada qayıtdı, həmin dəqiqə mənə dedilər ki, həmin o otaqda. Dedilər ki, o birisi otaqda ailəmlə kızını gətirmişik, boynunu alarsan. Yani yoxsa 5 tane əsgəri çağıracağıq, girəcəklər içəri, başını oynatacaqlar. 8 yaşında kızın ve Bəli, bir de yoldaş. yoldaşım. Mən bunu deyəndə dayandım. Dedim ki, bırakın geçsin, ne deyirsiniz eləmişəm. Yani silah da aparmışam. Erməniyə 500 dolları da verirdi. Mənə qayıtdı orada dedi ki, sən oradan təmiz çıxmışsan həkimdən. Mən dedim ki, bəli, mən təmiz çıxmışam. O da gətirdilər elə həmin otaqda. Bir dənə butulka qoydular. Orada həmin o butulkaya zorla oturtdurdular məni. Ki sən nətər təmiz çıxa bilərsən? Deyirsən ki, mən təmiz çıxmışam yoxlanışdan. Bizi Vay orada vay vay. yoxlamışdılar. Orada gəzən oturtdurdular butulkaya. Özümdən zorla elədilər da. Mən özümdən bir ixtiyar getdim. Mesela oradan durdurdular ayağa, kapıdan çıxanda gözümün yarısı bağlı idi, yarısı açıq, elə bir aşağı çəkdilər. Kapıdan çıxanda arxadan da bir dənə təpik vurub yola saldılar çölə. Ki aparın. Getdik ki işgəncə yerinə apardılar. Orada işgəncə verənlər də mənə dedilər ki, bəs burada niyə boynunu almadın? Orada, ha. Orada boynunu aldın. Sən onda eləmişsən bunu. Sən orada demişdilər ki, boynuna aldı ki, məni 500 dollara verifdi belə. Onda mənə dedilər ki, orada sən şərəfsizsən, sən çox sözlər, mənə pis sözlər dedilər. Orada bir dənə əsgər də çağırdılar. Mən bilmədim, o bizə işgəncə verənlər idi, yoxsa əsgər idi mi? Of. Onun cinsiyyət orqanını məcburu mənim ağzıma verdilər. Vay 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 Mən orada hətta su da istədim. Çox susamışdım mən. Onlar orada su yerinə şəmək verirdilər. Onlar, mən yenə deyirəm, bilirdilər ki, susamışıq. Yəni onu məcbur mən içəcəm onu.